60 yaşlı Çınar, 42 ilini onun kölgəsində böyümüşəm. Məni var gücü ilə qoruyub və kökündən sevgi ilə bəsləyib. Mən də ona sevgi ilə yazıram. Bu sözləri aparıcı Lalə Azərtaş sosial şəbəkədə əmisi ilə birlikdə paylaşdığı fotoya yazıb. O, əmisinin doğum günü olduğunu bildirib. Yadındadır, əlimə kiçik su vedrələri verib Gəncədəki parkda çınarlara bir-bir kəhrizdən su gətirib tökməyim. Gecə sən gələcəksən və məni atraksiyona aparacaqsan deyə necə həvəslə gözləməyim. Yeni bir şey icad olunurdusa, əmin mənə mütləq alacaq deyə səbirsizlənməyim. Böyüdükcə daha çox sənə bağlanmağım, sirlərimi hamıdan tez səninlə bölüşmək üçün can atmağım. Sən demə, hər şey çınara su tökməklə başlayırmış. Mənə insanlığı, canlıları münasibəti və sevgini öyrədirmişsən. Ona görə də bugün mənim sevgim, çınarım sənsən. Əmi, sağlam və uzun yaşa. Bilirsən, varlığın bəsimdir.